Ben Abbasov Qəzənfər Nəcəfquluoğlu. Azərbaycan Milli Konservatoriyasının baş müəllimi, Respublikanın əməkdar müəllimi. Çay yoxsa qəhvə? Əslində hər ikisi gözəldir. Baxır kimin təbi nəyi çox çəkir. Adətən biz xanəndələr çayı çox içirik. Çay. Avtobus yoxsa təyyarə? Təyyarə belədir ki, çox uzaq yollara gedəndə məsafəni qısaldır. Amma biz yerdə yaşayan insanlarıq da həmişə avtobus təhlükəsiz olur. Qarlı yoxsa günəşli hava? Qarlı hava belədir ki, o vərdiş eləyən insanlar ki var, onlar daimi qarlı, yağışlı, nə bilim, qarlı havada da, məsələn, Sibirdə. Mən hərbi xidmətdə olduğum yerdə 9 ay qar olardı. Amma günəşə həsrət idi, günəş hamısından gözəl. Köçəri yoxsa oturaq? Köçəri, indiki dinləndirsək, istirahətə gedən insanlara deyirlər. Ancaq oturaq həyat sürənlər bir yerdə qalır daimi, çox gəzmir də, belə deyək. Bir rayon çərçivəsində qalır. Mən elə gəlir ki, o gəzməkdən bir şey çıxmaz, elə oturaq yaxşıdır. Keçmişə dönmək, yoxsa gələcəyə getmək? Keçmişə dönmək lazım deyil, keçmişə öyrənib gələcəyə getmək lazımdır, ancaq gələcəyə. Ət, yoxsa tərəvəz yemək? Ət, insan qidasının ibtidai dövrdən ilk isti yeməkləri olubdur da, bu hamı bilir. Ona görə də ətsiz insan çox çətinlik çəkir, yəni enerji az olur. Tərəvəz yeməkləri də gözəldir. Onunla da qidalanıb insanlar, ilkin insanlar. Ancaq mən elə gəlir ki, biz ətsiz yaşaya bilmərik. Əlbəyaxa yoxsa silahla? Kişi ilə əlbəyaxa döyüşər, silahla yox. Can sağlığı yoxsa var dövlət? Əlbəttə ki, Allah Təalanın insana verdiyi birinci can sağlığıdır. Sağlam doğulur insan, sonra o xəstəliyi tapır. Can sağlığı hamısından gözəldir. Var dövlət, gəldi gedər şeydir. Yad planetli ilə rastlaşsaz, qonaq edərdiniz, ya qonaq gedərdiniz? Yad planetləri çox axtarmışam. Çox seyir eləmişəm gecələr, səmala. Qaranlıq gecələrdə ulduzlara çox baxmışam. Hangisi da belə görmüşəm onların uçan boşqaflarını. Çox kiçik formada, çox sürətlə getdiklərini görmüşəm. Amma yaxınlaşmayıblar məni. Mənə yaxınlaşsaydılar, mən gedərdim onların. Birlikdə yoxsa tək başına işləmək? Sənət belədir ki, adətən sənət tək başına özün müstəqil olaraq hazırlayırsan, amma o birlikdə gözəl nəticə verir. Dostlar yoxsa qohumlar? O bir söz var, bizdə atalar sözü var, deyib, qardaşın da dost olsa yaxşıdır. Dostlar əlbəttə ki, birincidir. Qohumlar birinci dəslində, amma dostlar daha mənim üçün önəmlidir. Musiqi yoxsa rəsim? Hər ikisi gözəldir, hər ikisi incə sənət növüdür. Rəsim, rəssamın yaratdığı təxəyyülün məhsuludur və eyni zamanda onun görüb çəkdiyində, yəni dağda gedir, dağı çəkir, ondan sonra bir insanı qor, portretin qor, ya insanın özünü otuzdurur, çəkir. Amma musiqi fəhmin gələn bir şeydir. Musiqi gözləmirsən ki, mən bunu hazırlaşım, mən bunu görüm, oxuyum, yox. Musiqi oxunduğu anda yaranır. Qeyri-adi musiqilər yaranır, qeyri-adi. Məsələn, mən bir dənə şöbə oxudum, şöbəni oxudum. Vahidəm mən sevgilim, məndən xəyanət görməzsən, şairəm. Eşqim də öz qəlbim kimi mərdanədir. Məndə məcnundan füzon, aşiqlik istidadı var. Məndə məcnundan füzon, aşiqlik istidadı var. Aşiqi sadiq mənəm məcnunun ancaq adı var. Nola qan tökməkdə mahir olsa çeşmim mərdümün.
nütveyi qabildürür qəmzən kimi ustadvara. Məntiqlə bu zabulun maye tonikasını, ayağındakı o uzun-uzadı əl dələ dələ buna son qoymaq üçün bax bu guşəni fəhmən olaraq mən onu oxudum, yaratdım. Və zabulun mayesində onu oxuyub konkret ondan sonra su gəlir, lilləndirir və yaxud da başqa təsniflər oxumaq olar. Yəni musiqi. Ox yay yoxsa tüfəng? Bu ox yay dövrü artıq çoxdan qutarıb. İndi ox yayı atmağı bacaran adamlar da barmağına saylasın da, yəni bu idman növü olaraq o çox azdır. Amma isti silah bilirsiniz ki, çıxan dövrdən bugünə qədər o insanların hər cəhətdən yaxşı mənada karına gəlir. Ovda və yaxud da düşməni torpaqdan qovduq, çıxartdıq o tüfəngin hesabına, o güllənin hesabına. Tüfəng. Foto yoxsa video? Hər ikisi gözəl. Hər ikisi fotoda, videoda gözəldir. Ancaq ola bilər ki, hansısa birinin ömrü gödək ola bilər. Şərq yoxsa qərb? Biz şərqliyik. Şərq. Bəşəriyyət şərqdə yaranıb. Dünyanın hər bir yerinə insanlar şərqdən gedib. Mədəniyyət də dünyanın hər yerinə, Avropaya belə şərqdən gedib. Hətta şimal qonşumuza da şərqdən gedib. Yəni cənubdan gedib, cənub bölgələrdən gedib, şərq ölkələrindən gedib. Onların hamamı olmayanda bizim içəri şəhərdəki hamamın tarixi 600-700 il. Bir şamla qızan hamamlarımız olur. Kitab oxumaq yoxsa film izləmək? Əlbəttə ki, kitab. Elm kitabdadır. Film də gözəldir. O kitablarda yazılan, o əsərlərdə yazılan o hadisələri filmə köçürdürlər. Məsələn, Əbdürrəhman Caminin Yusuf Süleyxa əsərini yəqin ki, eşitmişsiniz, oxumusunuz. Yusuf Süleyxanın ağılını hamı bilir. Və Əbdürrəhman Caminin yazdığı o nəzm formasında, qəzəlin məsnəvi formasında yazıb. Mən onu bir neçə dəfə oxumuşam. Və o elə təsir bağışladı ki, mənə sanki bir film gördüm. Və filmi görəndən sonra elə orada kitabda olan o deməli hadisələr filmdə də cərəyan etmişdi. Kitab böyük elmdir, kitab. Göyün üzü yoxsa suyun dibi? Göyün üzünə insan əlbəttə ki, qalxa bilir. Hər zaman qalxa bilir. Yəni, müəyyən məsafəyə qədər qalxa bilir. İnsan hava çatışmadıqda, orada bilirsiniz ki, müəyyən skavandır və yaxud da nəfəs aparatı, oksigen götürür özündə. Eyni zamanda suyun dibində də. Suyun da müəyyən məsafəyə qədər insan girib orada dözə bilər. İndi il aparatları var ki, bir 3 kilometr, 4 kilometr, 5 kilometr dərinliyə qədər gedir. Amma onun o tərəfə gedə bilməz. Sıxlıqdan o partlayır, dağılır. Dağlar yoxsa dənizlər? Əlbəttə ki, dənizlər də gözəldir. Dənizlərin, dəniz məhsullarına dəri hamımız darıxırıq çox var. Dənizlər gözəldir. Ancaq tsunami olanda özümüzü dağa vururuq ki, dağda canımızı qutarıq. Dağlar gözəldir. Uzaqdakı yaxın, yoxsa yaxındakı uzaq? Yaxındakı uzaqdan Allah. Allah da bizəl olar. Amma uzaqdakı yaxın. Gör nə qədər yaxındır ki, o həmişə yaxındır. Uzaqda olmasına baxmayaraq həmişə anılır. Amma yaxındakı yaddan çıxır. Arz edirəm ki, sizin izləyiciləriniz daha çox olsun. Və o izləyicilərdən sizə müraciətlər gəlsin ki, biri də çəkin.